Cədvələ əsasən uyğunluğu müəyyən edin. Platformanın bünövrə qatı əsasən qranitdən təşkil olunmuşdur. Bu mötərizənin içərisində qeyd olunmuşdur və doğru fikirdir. Almaniya Polşa ovalığı mərkəzi düzənliklərdə muren formalarının geniş rastgəndir. Doğru fikirdir, amma yanlış edilir. Şərqi Avropa düzənliyinin bünövrəsi Paleozoikasında yaranmışdır. Şərqi Avropa deyir. Doğrudurmu? Şərqi Avropa qədimdir. Qədimdirsə arxaik retrosya götürmək lazımdır. Skandinaviya dağlarının hündürlüyü getdikcə azalır fikri səhvdir. Yanlışdır, yanlış verilir, doğrudur. Biz qeyd etmişdik ki, qədim dağlarda hündürlük əslində azalmalıdır. Skandinaviya dağları qədim dövrdə buzlaşmaya məruz qalır və bu gün buzlaqlar əridiyinə görə o qalxmağa məruz qalır. Tektonik hərəkətlər nəticəsində Şərqi Avropanın mərkəzi hissəsi qalxır, qərb hissəsi isə enir, əksi olmalıdır. Yer qabığında ən geniş yayılan suxurlar qranit və bazaltdır. Bəli, maqmatik suxurlardır, doğrudur. Uyğunluq dediyinə görə birinci, dördüncü və altıncı götürəcək.